Könlüm quşu qanat çalmaz sənsiz bir an Azərbaycan. Xoş günlərin getmir müdam xəyalımdan Azərbaycan. Səndən uzaq düşsəm də mən eşqin ilə yaşayıram. Yaralanmış qəlbim kimi qəlbi viran Azərbaycan. Bütün dünya bilir sənin qudrətinlə, dövlətinlə abad olmuş, azad olmuş mülk-i İran Azərbaycan. Bir sütun-i inqilabda şirin vətən üçün Fərhad külünc vurmuş öz başına zaman zaman Azərbaycan. Vətən eşqi məktəbində can verməyi öyrənmişik. Vətən eşqi məktəbində can verməyi öyrənmişik. Ustadımız deyib heçdir vətənsiz can Azərbaycan. Qurtarmaq üçün zalimlərin əlindən rey şümşadını, öz şümşadın olub başdan başa alqan Azərbaycan. Ya Rəbb, ya Rəbb, nədir bir bu qədər ürəkləri qan etməyin? Qolu bağlı qalacaqdır nə vaxtacan Azərbaycan. İyidlərin İran üçün şəhid olub əvəzində dərd almısan, qəm almısan sən İrandan Azərbaycan. Evladların nə vaxtacan tərki vətən olacaqdır? Evladların nə vaxtacan tərki vətən olacaqdır? Əl-ələ ver, üsyan elə. Oyan, oyan Azərbaycan. Bəsdir fəraq odlarından kül ələndi başımıza. Dur ayağa, ya azad ol, ya tamam yan Azərbaycan. Şəhriyarın ürəyi də səninki tək yaralıdır. Azadlıqdır sənə məlhəm, mənə dərman Azərbaycan. Dur ayağa, ya azad ol, ya tamam yan Azərbaycan. Azadlıqdır sənə məlhəm, mənə dərman Azərbaycan. Sevgili vətəndaşlar, salam. Salam deyirəm dünyanın başa başında yaşayan bütün soydaşlarıma, Azərbaycanlılara, Azərbaycan uğrunda çalışan oğullara, qızlara, bizə düşüncə verən müəllimlərimizə, bizi boya başa getirən mühriban ata-analarımıza və qeyrətli bacı qardaşlarımıza ki, vətən uğrunda hər hansı bir çətinliyə dözürlər ki, millətimiz üçün, xalqımız üçün xoşbəxtlik müjdəsini versinlər bir gün. Günəş TV-dən yayınlanan Ocaq proqramının bir ayrı hissəsindən yenə bir gözəl gündə qulluğunuzu.
Hər şeydən öncə bütün o bacı qardaşlarımızdan ki, bizə fikirlərini yazırlar, göndərirlər, onlardan təşəkkür edirəm. Və dönə-dönə istəyirəm o biri bacı qardaşlarımızdan ki, bizə yazsınlar, göndərsinlər və göndərməkdən heç çəkinməsinlər. Çünki onların göndəriləri sizlərin göndərləriniz bizlər üçün ürək istiliyi arxa qeymliyidir. Onun üçün ürəyim istər ki, hər hansı bir konuda yazınız varsa, düşüncəniz varsa, fikriniz varsa onu bizə göndərin. Öneriniz nə olursa olsun bizə göndərin. Bizim pəncərəmiz, qapımız, ürəyimiz hər daim sizin istəyinizə, göndərlərinizə açıqdır. Bugün Ordubehiş ayının ilk günündə qardaşlarımızın birisi çox gözəl bir münasibəti bizim yadımıza salmaq istəyib və təbrikləyib və ürək istəyibdir ki, bu haqda danışığımız olsun. O da Dünya Uşaqlar Gününün münasibətini qutlamaq və o haqda paylaşmaqdır. Bilirəm ki, Güney Azərbaycanın bir çox yerində düşüncəli insanlar bu günü qutlarlar. İran sistemində Dünya Uşaq Gününün barəsində UNICEF-in yəni anlaşmasını imzalasalar da belə uşaq haqlarının konusunda çox baş soyuq tərpəniblər bu günə kimi və uşaqların əlbəttə bütün insan haqlarını ayaqlayıblar, keçiblər, amma uşaqların siyasətlə heç bir ilgisi yoxdur, ən azından daha ona mahanə yeri qalmaz. Uşaqların dünyada tanınmış haqlarını və onların yəni bilməyi haqq etməli olduqlarını bilə-bilə uşaqlar özləri, öz haqlarına xəbərləri yoxdur və bir çoxlu haqları da hər daim əzilməkdədir, maalesef. Dünya Uşaq Günü bir bayram deyil. Dünya Uşaq Günü bir anımdır, bir xatırlamaqdır. Bir uşaq haqlarını bilmək üçün, uşaqları gündəmə gəlməsinə səbəb olmaq üçün və uşaqların haqqında düşünmək imkanları çox olsun deyə Dünya Uşaq Gününü biz önəmsəməliyik. Daha öncələr mənim Güney Azərbaycanda olduğum zamanlar çox gözəl görüntülərə şahid olardım Dünya Uşaq Günündə və çox dəyərli insanlarla orada çalışmaq şansım olardı və Dünya Uşaq Günlərində bir araya toplanıb gözəl dəyərli eğitim görmüş uşaqlarımızı bağrımıza basmaq şansımız olardı və eyni halda onların eli başa-baş öyrəndiklərini görərdik və UNICEF tərəfindən uşaqlara hazırlanmış uşaq haqlarının maddələrini indi 3 dildə, ingiliscə, fars dilində və Azərbaycan türkcəsində uşaqlara oxuyardıq. Elə uşaqların öz tərəfindən və bu uşaqları aydınlatmaq və yəni maarifləndirmək olurdu. Bilirəm ki, hələ də o qutlamalar ittifaq düşür. O günkülər kimi ümid edirəm ki, elə təmtəraqlı olsun, o günlər kimi şəvkətli olsun, gözəl olsun. Buradan bütün o kəslərə ki, uşaqların yolunda çalışırlar, uşaqları ki, gələcək vətənimizin təməl daşları və gələcək vətənimizin başları sayılırlar, onlara dəyər verirlər və hər daim onlar üçün çalışırlar, onlar üçün düşünürlər, onlar üçün mübarizə edirlər. Hamısına təşəkkür edirəm. Bütün müəllimlərə, dəyərli müəllimlərə, bütün müdürlərə hər şeyi yaxşı idarə edə bilən və bir yerə çatdıra bilən insanlara. Ad çəkmək istəmirəm, çünki ağlımda, beynimdə olan adlar o qədər çoxdur ki,
zaman bəlkə də hətta getirməyə. Amma hamısına can sağlığı diləyirəm. Güney Azərbaycanda kültürel qruplar içində, uşaqlara aid olan qruplar içində çalışan bütün qrupların baş müəllimlərinə, üzvlərinə, ailələrinə, o uşaqların atanlarına və uşaqlara dəyər verən bütün insanlara buradan can sağlığı diləyib, yolunuz açıq olsun deyirəm. Çox bir gözəl görüntüyə dəvət edirəm, baxasız uşaqlar haqqında. Güney Azərbaycanda mənim orada olduğum zamanda uşaqlardan gördüyüm bir çox gözəl görüntüyə. Buyurun, baxın, birazdan sonra qayıdıram yenə qulluğumda. Buyurun. Mənim yaşaq tücələrim.
Keçən görüşümüzdə hatırlasınız eğer bizim kardeşlerimizin birisi bir güzel mətləb göndermiştiler ki, analarının ana dili hakkında olduğu xatirədən, yani analarıyla beraber oldukları xatirədən bize bir şey açmıştılar ki, bir chatdan dururlar ki, edirlər, konkurdan kabul oldukları için Tehran'a Tehran'da analarının dili yavaş-yavaş dönmeye başlayır ve bu oğlan anasını elə vəziyyətdə gördüyündə sıxılır, ananı götürür, gətirir kəndə və belə bir çox gözəl hikayə idi və xatirə idi. O qardaşımızdan təşəkkür edirəm, adlarını vermək istəmirəm, amma yenə bir başqa yazı göndərmişdir mənim üçün. Diqqətimi çəkdi, cəlbedici bir yazı idi, yaxşı yazı idi. Biz görüntüylə o qədər İlkimiz olur ki, da yazı deyəndə bir şey yox, görüntü kimi bir kəlimələr ağzıma gəlir, çox dilməcəri bağışlayayım. Yazıblar ki, toplum danışıq prosesi necə olmalıdır? Dilimizin tarixi, keçmişi, onda nə əsərləri vardır? Deyir ki, bu sorular biraz zaman olar ki, mənim ağlımda yaranıbdır. Özellikle bu Viber sistemi ki, indi telefonlarda, internette koyulup diye insanlar eleyebilirler, birbirlerine danışsınlar, görüntü olsun, yazlar paylaşsınlar, yine Facebook'un bir cüresi. Bunlar orada deyirler ki, benim dikkatimi çeken bir şeydi ki, dil hakkında ki, Viber'de gedən yazılar, bilmirəm, dil, danışıq tərzləri, o haqda həssas olmuşdular və bir gözəl mətləbi yazıblar, göndəriblər. Mənim üçün ki, yerli bilirəm, sizə oxuyayım. Yazıblar ki, bu sorular bundan çox əvvəl məndə yaranıbdır. Bu Viber və ona oxşar toplumlar yaranandan bəri bu soruların önəmli araşdırmaları məni daha artıq maraqlandırır. Tarixə baxsaq, bu son 90 ildə yeni Avropa səviyyə və zahirdə oxşar məktəblər açılıb. Yəni, həm İranda, həm Türkiyədə və həm Quzey Azərbaycanda. Demək, bir dövrdə bu məktəblər açılıblar. Türkiyə və Quzey Azərbaycanda biraz çox yaxşı, yəni biraz daha çox yaxşı var bu məktəblərin. Hər halda dövlət məktəbləri açılmayandan qabaq, məzhəbi və ya saray məktəblərində insanlar bilgilənməyə, dərs oxumağa çalışırdılar. Vadi insanlar və toplumu yaradan insanlar əslində bu insanı həqdən uzaq edilər. O zaman, yəni 90 il bundan öncəyə kimi ki, bu dövrən var idi, adi insanlar Azərbaycanlı türkülər və Fars davranışları və danışıq tərzləri demək olar ki, hamı bir səviyyədə gedirdi. Yeni məktəblər və dövlət məktəbləri bu sistemi sürətlə dəyişdirdi. Məktəblər açıldılar və get-gedə toplumda adi insanlar da yavaş-yavaş savad qazanmağa çalışdılar. Savadlı insanlar başqa səviyyədə də işləməyə yetişdilər, iş lazım oldu və savadlılar yaşları artdıqca dərslikdən başqa ayrı kitablar da oxumağa başladılar. Roman oxudular, şeir oxudular, toplumda get-gedə və bu kitablar çoxaldı və istər-istəməz bu oxumaqlar və təcrübələr insanların danışıqlarında etki bıraxdı. Yəni, daha insan yaxşı danışdı. Deyim, misal vurum, bunlar oxumadan, yəni farsları deyir, çünki özü Tehranda yaşayır, deyir ki, farslar oxumadan öncə, indiki deyişlərinə görə şuş tərzində, şuş dilində danışırmışlar, fars şuş dilində danışırmışlar. Şuş Tehranın cənubunda olan bir meydandır, indi də bir pis sözlər danışığın devam etsə və biraz çox səviyyəsiz yanı danışsa, ona deyərlər, filankəs ədəbiyyatı şuşiyəsdir. Belə yazıblar. Mən bu haqda ittilatım yoxdur. Bu qardaşımızın yazısını paylaşıram. Buna oxşar türklər də vardır ki, çarvadar ədəbiyyatı deyilir.
Amma kitablarında başqa yazılırdı. Məsələn, bəfərmayət yazılırdı, xahiş mikonam yazılırdı, nəhər başamaz, əvvəl xanımha bəfərmayət, maki başayın, bozuşkəri qoftən, kulçəşkəri qoftən və bu yazmalar farsların adi şuşi danışmalarında əsər qoydu və sonra bu yeni ədəbi danışmalar TV-lərdə, sinemalarda da göstərilirdi. Bu yeni modern danışmalar farslar içində mədrəsədən başlayaraq romanlara və radio televiziyona və sonra adi toplumlara da sirayət elədi və səpələndi və ona oxşar prosistlər Türkiyədə də get-gedə Avropaya yaxın olmadan İrandan dərin halda sürüdü. Amma yazıqlar olsun bu prosesi dilimiz Cənubi Azərbaycanda dərin və Şumalı Azərbaycanda bir az ayaz keçə bilmədi. Kuzey Azərbaycan indi şükürlər dövlət sahibidir, kitabları öz dilimizdə məşrəbləri var, oxunur və onlar bu prosesi gec qalmış olsalar da hələ halda keçirirlər indi. Amma Cənubdakı bizim Güney Azərbaycanımız olur, hələ də qaranlıqlar çəkilib getməyibdir. 90 il bizdən öndə olan Türkiyə, türkləri və farslar eğitim baxımından bu prosesi normal keçiriblər. Buna baxmayaraq, fars kültürü də dayaz olmadan zaten indi də o zaban farsi, şuşi həyatına ara sıra devam edir. Amma bizim kültürümüz nə qədər dərin də olsa, biz görürük ki, hərdən də bu bizə sirayət edir və istər istəməz bizim də aramızda belə bir şeylər görünür. Qardaşımızın demək istədiyi budur ki, biz indiki eləyə bilməmişik məktəbdə, məsələ məktəbimiz olsun, öz dilimizdə eğitim alaq və yavaş-yavaş kitablar oxuyaq və kitabların içində o ədəbi kələmələr bizim danışıq tərzimizdə, rəftarımızda təsiri qoysun kimi belə bir durum olmadığı üçün televizyonumuz olmadığı, radiomuz olmur və danışıq tərzimizə etki buraxa bilən bir şey, bizə öyrədə bilən şeylər az olduğu üçün deyirlər ki, başardığımız qədər. Hər harda ki, bizim üçün toplum yəni mənzəməsidir, toplum danışıq irtibat vəsiləsidir bizim üçün, onu yaxşı qullanaq və kültürümüzün xeyrinə qullanaq. Başardığımız qədər gözəl-gözəl şeylər paylaşaq, dili ki danışırıq, dili ki paylaşırıq, bu yerlərdə tərtəmiz bir dil olsun ki, insanlar yavaş-yavaş o dildə danışmağa adət eləsinlər və gözəl deyirlər. Bir gözəl şeir göndəriblər. Xahiş ediblər ki, bu şeiri mən oxuyam. Burada sizə Ramin Cahangirzadə qardaşımızın şeiridir ki, elə Viber-dən götürüblər mənə. Göndəriblər. Qarabalıq adında bir şeirdir. Görəsən, kərtənkələlər kitab oxuyanda nə düşünürlər? Qarışqalar pip çəkəndə necə olurlar? Milçəklər şeir yazanda nədən yazırlar? Pişiklər papalan oynayanda siqaret çəkirlərmi? Dəvələr qara gözlük taxanda saqqız çeynəyirlərmi? Bunları bilmirəm. Ancaq bunu bilirəm ki, qurbağalar diskolarda dans edə bilirlər. Qızların ürəyini necə əli gətirməyi bacarırlar. Bunu kəpənəklərdən soruşarsan bilər. Qəfədə qəlyan çəkən ilanlardan soruşa bilərsiniz. Ya da bizim Mülkəlidən xəbər ala bilərsiniz. Mülkəli bizim şəhərin filosofudur. Sigareti üç-üç çəkər. Köynəyində imzadan yer yoxdur. Onun özünə görə imzası var. Görürsən, balıqlardan adam olar, balıqlar çox axmaqdırlar. Bunu balıqçılardan soruşa bilərsiniz. Deyirlər, qara bir balıq var, bizi qurtaracaq qara günlərdən. Ağ günə çıxacaq. İnanmıram, yalandır. Dəniz kökündən quruyub,
Ramin Cahangirzade qardaşımız yazıb, yaşasın, qələmi var olsun. Keçən görüşlərimizin birisində xatırımızda olsa, əgər danışığımız bu konuda idi ki, oturub insan bir yerdən bir qurtarıcını gözləsə, insan heç bir iş görə bilməz və gözlədiyi xoşbəxtlik, xoşbəxtlik sayıla bilməz. İnsan öz işini özü görməlidir. Dəfələrcə demişik ki, öz-özümüzə və atababamızdan qalan söz ki, öz-özünün namazın yaxşı qılmaz. Onun üçün biz heç kimsəni gözləməməliyik. Bir də ki, balaca qara balıq, çünki ədəbiyyata girir burada, balaca qara balıq insanları qurtarmaq üçün deyil, öncə özünü qurtarmaq üçün dənizə doğru gedir. Sonra deyər, balıqlara yol göstərmək üçün o qədər. Bəs biz heç bir zaman balaca qara balıq deyə bir şey gözləmirik və yol göstərmək olursa əgər, yolu göstərib balaca qara balıq qurtulubdur. Bizə daha yol göstərmək lazım deyil. Bu andan bu yana göstərilən yolların devamını getmək, eynisini təkrar eləmək və öyrəndiklərimizi həyat mərhələsinə daxil eləmək kimi bir görəvimiz və yəni işimiz var. Onun üçün biz heç kimsəni gözləmirik. İçimizdə özümüzdən başqa. Özümüzün içimizdəki o harayı, içimizdə o himməti, içimizdə o diləyi, içimizdə o gizli qalmış, əzilmiş mənin dirçəlişini gözləyirik. Buyurun, Ozan Höçətdən bir gözəl musiqiyə qulasın, ruhunuz biraz musiqiləşsin, dincəlsin, qidalansın, birazdan sonra ki, nə qullu olunca qayıdacaq. Buyurun. Mənim dilim haq söylərdi, məni dilsiz qoydular. Başım üzülmə əyilməzdi, onu darda qovdular. Qul olub qulluq etməzdim, qollarımı vurdular. Mənim belim bükülməzdi, işkəncədə bükdülər. Qardaşım qoxmazın qanın, nahaq yerə tökdülər. Azərbaycan deyənlərin sinələrin söçdülər. Aman Allah, niyə bizi parça-parça böldülər? Bir xalqın belin bükən, nahaq yerə qanın tökən. Bir bədəni iki bələn, quduz səks nələr çökən, azadlığa həsrət qoyan, səsi boğazlarda boğan, anaları ağlar qoyan, fikirləri darda boğan, özü ağlar qalacaq, özü darda qalacaq, Azərbaycan yurdun alovunda yanacaq, özü ağlar qalacaq, özü darda qalacaq, Azərbaycan yurdun alovunda yanacaq. Özü ağlar qalacaq, özü darda qalacaq, Azərbaycan yurdun alovunda yanacaq. Özü ağlar qalacaq, özü darda qalacaq, Azərbaycan yurdunun alovunda yanacaq. Kainatın dəftərindən doldu bir varaq kağız. Yazıçılar, naxışçılar,
həvəsdən açdılar ağız. Hər ünvana, hər əsərə var idi qabiliyyəti. Kağız tapaydı tez gərək özünə bir hüviyyəti. Əlində hər qələm olan cəhd edirdi onu yaza. Başındakı düşüncəsin onun saf üstündə qaza. Kimlik gəlirdi sel kimi üstünə o ağ varağın. Hamı çapırdı at kimi gələn seldə öz marağın. Yazıq yazılmamış şəxs həyat görürdü bunları. Gəzirdi hey əldən ələ, sevirdi bu oyunları. Qığıldırdı gülə-gülə titrəyirdi bəbəhləri, mələh kimi gözəl bala xəz görürdü pişikləri. O bomboş idi saf dümaq, əsirdə hər yelə sayaq, bıraxmış ki öz canını yazanlara eyni qulaq. Bir əl uzandı ortadan, ağ kağızına xışladı. Sonra biraz fəxri satıb, ona ünvan bağışladı. Yazdı altına öz adın, filan kəsin şah hünəri, təbiyyətdən ilham almış filan zamanda əsəri. Yazdı onu özü kimi, dar baxışlı gözü kimi. Yazdı qara yaz ona, düşündüyü sözü kimi. Öyrəndiyi mənaları dayaz yazıb dərin qazı. Özün yaratdı bir daha, özün yazıb onu pozdu. Ağ kağızın o paylığın, körpə sayaq o saflığın cızıqladı görə-görə yazdı qaratdı ağlığın. Bahar fəsli çatdı başa. Körpə bala doldu yaşa. İndi bəhər zamanıdır, yazanlar edir tamaşa. O day bir ağ kağız deyil, çərçivəli bir naxışdır. Ona təkcə aid olan bumbu soyuq bir baxışdır. Uçan bir quşun şəkili, cansız olan bir təbiət, quş da onun içindəki dustaq olmuş bir rəviyyət. Bəli, deyəndə uşaqlar gələcəyimizin təməl daşlarıdırlar, gələcək ölkəmizin başlarıdırlar. Gerçəkdən elədir. Bugünkü vətənimizin başında duran sistemləri yönətən zalim insanlar dünən balaca uşaqlar idilər. Çoxu deyər ki, keşke mən o uşağı haradaydı bilsəydim, o zaman heç olmasa bir qulağını çəkərdim, gələcəkdə sən torpağa belə elərsən. Amma əslində, həyatda uşaqlar tarixin özü sayılırlar. Bugün bizim yanımıza uşaq dururlar gələcəkdə, tarix özü olurlar gələcəkdə, həyatın tam özü olurlar. Dünyanın yönetenleri olurlar. Onun için dünyada uşaqlar çox-çox önəmlilər. Çox-çox-çox önəmlilər. Və başardığımız qədər uşaqlarımıza hörmət qayıl olmalıyıq. Bu şeirdə mən oxuduğumda uşağı bir ağ kağıza bənzədirəm. Bu ki, ağ kağız kimidir uşaqlar. Hər əlində qələm olan insan ya şair olur olsun, ya rəssam olur olsun, ürək istəyir ki, o ağ kağızın ağlığını görüb də onun üzərində bir şey çəksin. Çünki o boşluğu təmin eləyə bilmir. İnsan boşluğu təmin eləyə bilmir. Bir uşağı da görəndə boş bir, yəni nə vardı, boş bir kağızdır. Hər kəs istəyir ki, bildiyini uşağa öyrətsin və özündən bir iz o uşağın içində buraxsın. Niyə? Çünki İnsan həyatında
başqa üzlərdə, başqa yerlərdə də yaşamaq istəyir və onun üçün özünü hər daim kağıza, dəftərə, kitaba, insana, başqa uşağa, başqa bir yerdə yəni əks etdirəndə özünü bir daha başqa şəkillərdə yaşamaq istədiyindəndir. Maalesef o boşluğu da insan hər daim doldurmaq istəyir. Bununla belə ki, özü yaxşı dolubmu? Dolmuyor. İnsan özü bir şey bilir mi doğrudan bu hayatın içinde düz bir şey öğrenmiş mi bu insan? Yoksa yok. İnsan maalesef boşlukların doldurur o uşağın içerisine. Doluluqların değil. Çünkü dolu insan hiçbir zaman bir uşağın içerisini doldurmak istemez. O deyir ki, qoy özgür olsun, özü axtarsın, öz şəninində istədiyi qədər bir şeyə sahib olsun. Uşaqda bir axçağız kimidir, hər kimsə istəyir ki, onda əl izini bıraxsın, bir şey yazsın, öz mənim əsərimdir desin, sonra da bir qırağa atacaqdır yəqin onu da, onun içində heç bir həyata yer qalmır. Cızıqlanmış, qaralmış bir kağız olur. Ya da lap belə deyək ki, lap yaxşı bir rəssam onun üstündə bir rəsim çizibdir. Onun həyatı o rəsimin çərçivəsindəki bir quş şəkli kimi orada dustaq olmuş bir hüviyyət olur o uşağa. Uşaqlar niyə önəmlidirlər? Çünki gələcəyi onlar təşkil edəcəklər. Əgər bir ölkədə bir uşağa ya uşaqlara dəyər verilməzsə, gələcəyə dəyər verilmir deməkdir. Oşonun bir gözəl sözü var, deyir ki, uşaqlara hörmət qayıl olmaq uşaqları sevməkdən daha önəmlidir. Hörmət qayıl olmaq nədir? Bir xatirə tərif edir, deyir ki, uşaqların xəlvətə ehtiyacları var. Uşaqların özlərinin böyümələrinə və fikirləşmələrinə ehtiyaclar var. Ürəkləri istəyir ki, bir xəlvət eləsinlər, bir şey düşünsünlər, fikir eləsinlər və bir şeylər tapsınlar. Ki, böyüklər heç bir zaman bir uşağı xəlvətində rahat bıraxmırlar maalesef. Çünki deyirlər, bəs ki, o uşaq xətmən narahatçılığı var, bir müşkülü vardır, tez onun boşluğunu doldurmaq istəyirlər. Çünki insan vasvasıdır boşluqlara, harada bir boşluq görsə onu doldurmaq istəyir. Və bu, insanın ən böyük zəiflərinin birisidir. Əlbəttə, tacirlərdə bu xasiyyət faydalı xasiyyətdir. Çünki baxırlar, görürlər, bazarda harada boşluq var, onu doldururlar, qazanırlar tez. Amma başqa şeylərdə boşluq doldurmaq və o həvəs çox yaxşı deyil. Hətta heç bir şeydə çox yaxşı olmaz. Onun üçün o bir uşaq deyir ki, oturub bir suyun qıranda tək başına, heç kimsə yoxdur yanında, oturub düşünür, birisi gedir onun yanına, böyük bir kişi oturur yanında, deyir, oğlum, burada heç kimsə yoxdur, sən burada tək oturmusan, deyir elə ona görə burada oturmuşam, əmi. Və böyük payını alır, bilir ki, yəni deyir ki, mənim təhliyimi bir-birinə vurmasınlar üçün gəlmişəm bura, bəs sən dur buradan. Get. Biz də uşaqlarımıza elə hörmət qayıl olmalıyıq. Biz belə düşünməməliyik ki, uşaqlarımız bizim davamımız olmalıdırlar. Ya bizim arzumuzun cavabı olmalıdırlar. Bir insan görsən, atasız, anasız böyübdü. Uşağına o qədər ağzından çıxdığını eləyir ki, uşaq artıq mənzil bir uşaq olur və yaxşı insan olmur, böyüyəndə də şu ata-anaya nə hürmət qayıl olur, nə də toplum üçün faydalı olur. Bir insan atasının tərəfindən, anasının tərəfindən çox kötək yiyə böyübdür. Onun uşağı hər neynir də o uşağa heç bir söz demir, çünki bu o zaman inciyib və öz boşluğunu uşağına doldurmaq istəyir. O uşaq yanlışla yaxşının arasında bir fərqi anlamır və o uşaq nahəncər bir uşaq olur, pıtdaşıq bir uşaq olur. Ağzına gələn danışar, əlindən gələn elər, ayağının çəhdiyi yerə gedər və zərəri çıxar və zərər verər. Sonra insanın
İki əl olar bir təpəsi, çiçəşəvən boşluğumuna doldurmasaydım. Toplum da belədir. Bugün biz boşluqlarımızı uşaqlarımıza doldursaq, gələcək vətənimiz indikindən çox pis durumda ola bilər. Onun üçün uşaqlarımıza hörmət qayıl olaq, sevməkdən çox hörmət qayıl olaq uşaqlarımıza. Çünki onlar bizdən daha çox önəmlidirlər. Biz yanmış insanlarıq. Ən azından onlar yanmayıblar. Onlar bir iş görməyə şansları, ehtimalları, gücləri bizdən daha çoxdur. Buyurun, daha bir gözəl görüntüyə Güney Azərbaycandan. Gözəl balalarımıza baxın, qayıdıram qulluğunuza. Buyurun. Bağdamızda bu zifti, Nərcis bənim.
Bəli, bu gözəl uşaqları bu gözəlliyə yetirmək üçün həm mühriban ata-anaları, həm onların
zəhmət çəkən, yorulmayan müəllimləri çox çalışıblar. Çalışıblar ki, bu uşaqlar bu qədər gözəl olsunlar, bu qədər gözəlliklərini qoruya bilsinlər və bu qədər uşaq qalsınlar. Bertolt Brecht'in bir gözəl sözü var, deyir, qoyuz bütün uşaqlar uşaq dünyalarından uşaq yana faydalansınlar. Bogzarit kudəkan əz dünyayı kudəkanı yıxud kudəkanı lizzət bəbərənd. Yəni, uşağı əgər biz uşaq kimi düşünməsək, o zamandır ki, tez ona yükü belinə qalanmış olarıq və o yanar. Sporcular bunu yaxşı bilirlər. Daha çox o adamlar ki, əndam işləyirlər, zibayə əndam işləyirlər. İstəyirlər ki, kasları çoxalsın, bilmirəm, gözəlləşsinlər filan. Onlar bilir ki, insan daha çox, yəni, əvvəldən bir ağır yükü qaldırsalar, kaslar yanar, daha böyüyə bilməz, daha gözəlləşə bilməz. Uşaqlar da əgər indidən onların fikrinə, ruhuna, hətta canına çox böyük ağır güc qalansa, o uşaqlar böyüməzlər daha. Nə ruhları böyüyə bilər, nə ağılları böyüyə bilər, nə də vücudları böyüyə bilər. Onun üçün uşaqlarımıza yük qalamaqdan vaz keçməliyik ki, uşaqlarımızı sevmiş olaq, uşaqlarımıza hörmət qayıl olmuş olaq. Uşaqları sevmək, uşaqları anlamaqdır. Uşaqlara bəzən böyüklər gici eləyir. Çünki görür ki, uşaqlar uşaqlıqlarını yaşayırlar, bu böyük uşaqlığını yaşamayıbdır. Onun üçün onu da dərk eləyə bilmir. İçində bir şey o uşağı qısqanır. Bəzən insan o qədər bir balaca uşaqla irtibat qurduğunda o qədər naşı olur o uşağı anlamır ki, misal vurum, mən bunu misal olaraq hər daim dostlarımıza işlətərəm, gülmək üçün əlbəttə. Məsələn, bir 4 yaşında uşağa, 4 yaş yarımında bir uşağa deyər savaşanda, deyər ki, bəsdir, elə bil ki, uşaqdır, elə bil 6 yaşında uşaqdır. Sən də böyümüsən, 4 yaş yarımın var da. Burada bir riyaziyyatda, bir matilədə sual altına gedir. Amma əslində, o insan doğrudan elə hiss eləyir, elə düşünür, deyir, bəs ki, o uşaq böyükdür və yaraşdıra bilmir ona oynamağı. Niyə? Çünki o insan özü oynamayıb və oynamadığı üçün o oynamalı hissiyatı dərk eləyə bilmir və uşağın o atılıb düşməsi bir rahatsızlıq kimi görürlər. Qoz uşaqlarınız oynasın, başara bildiyi qədər oynasın. Uşaqlarınıza ideolojinizi yükləməyin, uşaqlarınıza fikirlərinizin ağırlığını yükləməyin. Uşaqlarınız sizin devamınız olsa, vətənimiz indinin devamı olacaqdır. Uşaqlarımız bizim devamımız olsa, vətənimiz indinin devamı olacaqdır. Biz uşaqlarımızı daha özgür, daha güclü bara gətirmək istəyirik ki, gələcək ölkəmizi, vətənimizi təşkil edən uşaqlar özgür insanlardan olsun, böyük insanlar olsun ki, özgürlüyü, insanlığı daha yaxşı tanımış olsunlar. Görüşümüzün son dəqiqələrinə yaxınlaşırıq. Sabah yox, birisi gün. Dünya uşaq günü adlanır. Nisan ayının 25-i və Ordubeş ayının 3-ünə düşür. Xahiş edirəm hamınızdan ki, başara bildiyiniz qədər o günü dəyərləməyə, dəyərləndirməyə çalışın. Uşaqlara o günün haqqında danışmağa çalışın uşaqlara. O gün üçün kitablar hədiyə verməyə çalışın, ən azından bir uşaqlara bir şey öyrədin, bir şeir öyrədin, bir bilgi verin uşaqlara bir şey, yəni faydalı olsun. Əgər uşaqlara bu günə kimi yüklənmişik, böyükdən hədiyəmizə olar ki, o gündən başlayaq o yükü uşaqdan qaldırmağa, almağa ki, balam rahat ol, bu yük sənin boyun üçün deyil, bu yük sənin ruhun üçün deyil. Sən oyna, ged oyna balamsan. Yollayın uşaqlarınızı oynasın.
Qoyun azad olsunlar ki, qoyuz bütün uşaqlar uşaq dünyalarını uşaq tək oynasınlar. Yarın böyük olanda, el böyük axtaranda uşaq tək olmasınlar. 70-sində oynamaz, 70-sində oynayar, qədimdən deyərlər. Günəş çıxır, batır da. Baş ayılır, yatır da. İnsan elə dardadır, arzuların satırda. Arzusuz insan olmaz. Heç sınıq çüzə dolmaz. Yazda gülə çor düşər, tikən qışda da solmaz. Mənim evim daraşlıq, küçəm torpaqlıq daşlıq. Toyuq paylanan zaman mənə yetişdi daşlıq. Darıxmaram heç zaman, dərdə vermərəm aman. Tapanmıram saxlayam zamanına bir saman. Başımda bir dəmir yol. Qatar gedir sağ, sol. Vagon, vagon söz daşır. Ağzıma tapmayır yol. Sözümüz çoxdur, dərdimiz üçün çoxdur. Danışmaq üçün, paylaşmaq üçün arzularımız da çoxdur. Onun üçün sizdən istəyirik ki, bizə hər hansı bir konuda, özelliklə bu konuda, uşaqlara aid olan bir konuda neler vardı, neler bilirsiniz, neler öyrənibsiniz, neler bize öğretmek istiyorsunuz. Onları yazın, bize gönderin ki, biz her daim sizden bilgi gözləyirik, her daim sizden yazı gözləyirik. Çünkü bu yazılar bizim için önemlidir, ürəyimiz için istirik, arxamız için qeymlidir. Bir daha təşəkkür edəcəm bütün bacı qardaşlarımızdan ki, sabah yox birisi gün, dünya uşaq günündə çalışacaqlar ki, bilişiyorsunlar, hər şeydən önəmli olan uşaq haqlarının barəsində bilgilənmək və uşaqları bilgiləndirməkdir. Başardığınız qədər o haqda uşaqlarınıza bilgi verin. Bir sürü şeylər vardır ki, o kağızlarda, o bilgilərdə axtarsız taparsız. Var ki, biz uşaqlarımıza, məsələn, indi buradan, mən uşaqlarımız üçün onu oxumağa, yəni, münasib bilmirəm. Yəni, durum münasib deyil, amma uşaqlara anlatmaq lazımdır. Hər şeyi açıqlamaq olmaz uşaqlar üçün, amma evlərdə atalar, analar özlərinin, hünərlərinə dayanaraq uşaqlarına bilgilər verib, uşaqlarının haqlarını tanıtdıra bilərlər uşaqlara və bir haqqını tanımış uşaq heç bir zaman zülmə boyun əyməz və keşkə biz də uşaq olduğumuzda haqlarımızı tanımış olsaydıq. Ən azından hər sitəmin addımı yaxınlaşdıqca bizə bir etirazımız çıxsaydı, bugün bu qədər etiraz arzusunun və qəhər bombasının altında yaşamazdıq. Ən azından bugün fərqli bir durumumuz olardı. Mən bunu təkcə özümə demədim. Bu elə bizlə doğulan bir nəslin arzusudur. Bizlə doğulan bir nəslin lazım olan yəni taleyidir. Gələn görüşək kimi. Sağ qalın, səlamat yaşayın. Həmişə Azərbaycanlı qalın. Azərbaycanlı qalın. Siz yaşayın, yaşasın. Ulu Azərbaycanımız yaşasın, Azərbaycan.